Minin uşaqlar, minin. Tamam, minin. Zəhsizlər. Qırılın var, əməli. Ehtiyatla minirsiniz, ehtiyatla. Cömert, biz. Buyurun, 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 qalın. Hə, uşaqlar, nətərsiz? Hamının əhvalı ruhiyyəsi yaxşıdır mı? Yaxşıdır. Zirik deyirəm. Oğlanlar bir, qızlar bir olacaq. Himcim adını eşitmişsinizmi? Himcim oyna. Oynama. Çar. Aha, gözlər var da sənə. Beyin. Gözlər. Görmə, başım ağrıyır. Oynama. Yaşma. Neymu? Ayda. Ayda. Şey. Ayda. Ürək, ürək. Daire. Ayda. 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 Uşaqlar. Yo, ben onu düşünüyorum.
Bağlar, yəni hərə müxtəlif fikir səslənir. Bəzisi deyir, bəzisi deyir 101-dir, bəziləri deyir 110-dur. 84-dür. İndi biz hamımız sayaq bir yerdə görək burada neçə pilləkən var. Yaxşı mı? Saya-saya gedin axına qədər. Neçə oldu Abdullah? 74. Bəs bu tərəfi saydınız bəs? Yox, bu tərəfdən bir yerdə neçə oldu Süleyman? 76 məlumat. Bura qədər 51. Bir dənə gün olansa bəs. Ay sağ olun, 110 pilləkən. Ana, çıxmasınlar. Qorxa yapışır. Mən uzaqda alayım sənə.